Bu meyitlərin ilk baxışdan da aydın olur ki, bunlarda elə onların bir yerdə kütləvi məzarlıq şəklində elə dəfini, qeyri-insani şəkildə dəfini artıq işgəncə, əzab barədə düşünməyə dəyər bu barədə. Bunların əlləri, hər birinin hamısının əlləri yuxarıdadır. Niyə görə deyə bilmərik. Ondan sonra onların hər birinin sümüyündə zədələr var, xəsarətlər, xəsarət izləri var. Küt alətlərlə görünür artıq kəllə sümüklərinin sınıqları, küt alət təsirindən. Sonra odlu silahların ya və yaxud da digər alətlərin təsiri burada yox, götürülüb aparılandan sonra Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Məhkəmə Kriminalistika Şöbəsində bir-bir sümüklər, şəxslər və onların sümükləri müayinə ediləcək. Baş prokurorluq tərəfindən qərarda qoyulan sualların hamısına cavablar veriləcək mümkün dərəcədə. Onların cinsi, yaşı, boyu, torpaqda qalma müddəti, ölümün müddəti təyin ediləcək. Onların indiyə qədər hətta sağlığında keçirmiş olduğu xəstəliklər və onların sümük toxmalarında izlər varsa, onlar aşkar ediləcək. Onun ölmə adiyyəti olmasa da, amma tanınmada böyük əhəmiyyəti var.